Bugün qanlı yanvar şəhidi İlham Əjdəroğlu Allahverdiyevin doğum günüdür. Yaşasaydı 60 illik yubileyi qeyd olunacaqdı. İlham və Fərizə cütlüyü xalqımızın tarixinə təkcə şəhid ailə cütlüyü kimi deyil. Eləcə də onların saf sevgi dastanı dillər əzbəri olaraq yaddaşlara həkk olundu. Bəlkə də bu səbəbdən 2004-cü ildən onların toy günü 30 iyun tarixi hər il Azərbaycanda qeyri-formal olaraq sevgililər günü kimi qeyd olunur.